Deyirsən ki, tək Allaha çağırmaq lazımdır, gedir nəsə tapır. Yox, mən sübut edəcəm ki, Allahla yanaşı çağırmaq olar. Gətirdi. Deyirsən ki, qardaşım, köməyə ehtiyacın var, əlini aç Allaha, ya Allah. Deyir, yox, mən sənə göstərəcəm. Ya əli də olar demək. Gedir şübhə gətirir, dəlil gətirir, dəlilim var deyir. Bu cəmaatın, bu qövmün şübhələrini bilmək lazımdır, hardan daxil olurlar, necə daxil olurlar. Tövhid dinini düzgün öyrənmək lazımdır, möhkəm öyrənmək lazımdır. Bərk bu əqidəni qəlbdə əkmək lazımdır. Hətta batil şübhələr daxil olmasın.